Salam dəyərli izləyicilər, hər birinizi xoş gördük. Və belə bir demə Gülistan qəsəbəsində ev satılır. Bu səccə hal-hazırda çöldən lentallıq. Ev gördüyünüz kimi təzədir, satılır. Hələ şu küçədən lentallıq. Dəyərli izləyicilərimiz, Qafqazı içəri girib Sərdən də lent alacayıq. Dedikləri kimi məhlə həyatında tövləsi də var. 2 otaq, bir zal, bir xonası da var. Evin əsas sahibi Rusiyadadır. Özünü fikirləzdirəcəklər. Dedikləri kimi evin sahibi Rəşə şəhərində yaşayır. Azərbaycan nömrəsi yerləşdirəcək burda. İstəsələr izləyicilərimizdən izləyə bilərlər. Yəni kimə lazımsa da belə bir ev. Allah xeyr versin. Alana da, satana da. Məktəbin arxa hissəsindədir. Qürüsstan qəsəbəsində. Profaktoriyanın, çökəklərki profaktoriyanın arxa hissəsindədir hal-hazırda. Amma sizlərdən bir dələk xahişimiz olsun ki, videolarımızı izləyərkən Like verməyi yaddan çıxartmayın. Va bizə qalan o likelərdir. Siz onu bizdən əsizliyisiz. Va hal-hazırda çək qapını dəsəyib evin içini də, çölünü də çəkəcəyik. Hər bir tərəfini. Orda çox alacaqınız var sizə. Dam şəraitində çəkəcəyik. Qardaşların dediyinə görə 6 sotdur. 077 307 0005 qardaşım əlaqə nömrəsi. Çin Yəqin ki bu nömrənin WhatsApp-ı da işləyir, gözəl qardaş. Hə, WhatsApp-ı var da. WhatsApp-da da yaza bilərsiz, birbaşa zəng də vura bilərsiz. Oradan deyəndə ki, sahibim yəni yani, birbaşa. Yaşı, yaşayış şəhərində yaşadığı üçün Ora ehtiyacı yoxdur, satır. İndi evin sənədlərini də çəkəcəyik, inşallah Allahın köməklə. Dəylənə görə hər bir şey. Sərənzamı da çıxarışıdır, qata stərsdir, hər bir şey yerindədir. Qazı, suyu, işığı, kanalizasiyası, hər bir şey var. Hər bir şey var. Ev telefonu var, at evdə yaşayışda. Amma oğlu Evdə mobil ev telefonu var də yəqin ki. Evdəmi? Bəli. Yox, cep telefonu. Evdə əlaqə telefonu yoxdur. Amma qazı, işığı, suyu, hər bir şey var, kanalizasiyasına kimi. Bunun təxmini qiyməti nəcis? Qardaş indi qapını açır. Özü

Vaqa qəşə belə. Düzdür, krişa vururu falan birini bana. yoxdur. Baballı, baxan elə bir yəqin ki içində banka zəll yığmaq üçün yerlərsən. Kim etməndən hündür. Qapsa çıxdı tövrəni. Onu baxmaq olanda ciddi xətalı çəkək ki. Yəni izləyicilərimiz ətraflı məlumat toplasın. Atıraflı məlumat verə, sonra həyətcə keçəcəyik. Va belə. Mirsət qəssiz adə. Hamamı, ayaq yolusu da var, bəlkə. Hər, şey var, hər şey var, hə? Hər bir şey var. Karaze sistemində də qoşuludur. Hər bir şey var. Buna qədər belə. Necə? Bura ayaq yoluduramı? Solda məhləçir. Ayaq yolusu. Hə. Bunun arxası da bunun da. Bunun yarısı onun, çəkənin yarısı bu. Var bujə. Bura neçə sotun içindədir? 12 sot, 12 sot yarsı bu tərəfdən. 12 sotdur. -si -si 12 sotdur. 12 sotum. 6-sı başqa bir insandır. O izində. 6-sı -si bir insandır. Arxasında bu ev ağaclarınızda tövləsi də var arxada. Yəni arxa tərəfdə ağaclarınızdan hamısı bu. Tövləsi də var. Gördüyünüz kimi. Hələ evin içindən keçməmişik. Salam. Sağ olun. Belə. Səndə gördüyünüz kimi dəyərli evlərlərimiz. Tövləsi də var. Bu belə bir məhəllədir. Yaxın ikinci səhər toruq düzə. Məsəl saxlıyırlar də tövlədə. Tövlədə bilmirəm əs saxlıyırlar. Və ya belə. Yəqin ki ota görə heyvan saxlayırlar. Yaxın. İrə ilə heyvan saxlayırlar dəyərli evlərimiz. Belə çayox damları da var. Allah kim alınsə ki, də. Onu ata siz bilir. Alana da, satana da xeyirli eləsin. Allah xeyir versin. Yana keçək. Belə. Şəhər bu 100 metrdə 100. Küristan qəsəbəsində yerləşir bu bu ərazi. Məhəllədə qəşə məbəbəşləri. Yəni torpaq qara torpaq. O izlə bu bərmədi yoxsam zorbardan bəritdə burançı. Və buradan belə o şifədərdən bəri olar də yaxın ki. O şifərdən o tərəfə kimdirsən? Başqa adam. O başqa adamın necə salır? Yəni ki bu, bu gördüyünüz kimi bu barədən istiqrar var. Və bu barədən belə. Burdan yox, yox. Hə. Bu ağazın düşünə bərabərdə. Bu da çobot təxminə. Bəli, yaxın məbuddur. Vah, gördüyünüz kimi dəyərli izləyicilərimiz. O kubiklər görürsüz də yəqin ki, o yaxın məşdirə. O qapının önündən belə 6 sot. 6 sot. 7 6 sotun içində yerləşir. 6 7 7 sotun qardaşın dediyinə görə Bu ev nə səm neçədir? Belə götürüb keçək. Bəzə şimdi deyənə görə 7 sotun içindədir. Gə yəni, nar tərəflidir çəkirik ki Allah anana da, satana da hər kəsə də xeyir versin. Çöldə əhəy yoludur. Biz istəyirik hər birinizdə Hazır deyilü, düzdür. Amma məhəllənin çölündə bir dənəsi belə bir şey yaradıfla. Hal-hazırda Elməvinçə daxil oluluq. Bu belə. Remontdur. Hər şey yuxarı, tam. Belə birinci üzü istəyəm. Əhli yollu tamamdan başlayırıq. Üz istəyəm əhli yoludur. Divarı tam hazırdır, su ağı var bura patronu qullam bitirdilər. Bura bir otaq, bura mətbəx. Bu isə tamam. Evet, belə ətraflı çəkəyincə. Biz rəqslərimiz tam fotomoqiyadan. Bura bir otaqdır, gördüyünüz kimi. Orada iki otaqdır. Bura necədir otaq? Belə bir də bələ, nə bələ, xonadır. so guman ki 4'dür 3-ə. Və belə qolları da taxtadır. Açardı yoxdur. Və belə bir-birə spinal idi. Bir Və belə ətraflı çəkəyim ki, sizlər də dəqiq izləyəndə

Şimdi bunu real alıcılarımız size zeng Bunun sənatı zadı. Hal yani sənatından problem olsa bir siz de olacaksınız. Çıxarış, qəbələ. Her bir sənatı var. Qaz, ışıq, su, hamısı var. Qaz, hamısı. Gözler. Gülistan'ın buranın qəsəbəsi gelir. Belə desək. Kızıl Qayın qəsəbəsidir. Ama Üşbulağın yaxındır. Üşbulağın alt tərəfində. 150 metr. Əla, tələbəsinə 150 manatdır. Gözəl. Tam remontlu, demək olar ki, yəni çökəkdəki profaktoriyanın alt tərəfidir, bura. Hansı o, 1 küçə olar. 1 küçə fərqi var. 1 küçə. Dördüncü. Model nömrələri deməm, yəni zəhmət olmasa. 050-də deməm, 077-də ola bilər. 077. 077. Bəli. 307 307 10 0 0 0 5 51 051 de 230 230 99 45 99 45 Yaqınlıqı çox şüman ki bular sizinlə e, WhatsApp işləyir. Sizinlə də var WhatsApp. Uh -huh. Baş bir də nə söyləyim? Bu evin sahibi indi də de deyirəm, ya yani Rusiyada yaşayır. Siz real alıcıları, yəni yönəltmə verin yani, e, ya da hər zəngə yox Çünki e, bura yəni çox belə gözəl, yəni tam ətrafında həyatı da çəkmişik. Və bir də çəkəcəyik. Yəni belə deyək, real alıcı izləyicilərimiz nə rahat eləyə biləcəsiz. Boş-boşuna işimizə forması. Bir də qabamız, bardaqları da var, yəni bardaqları. Bir də çörək. Bir dənə açar yoxdur sahibində də. Açdınız? Açdınızsınız? Tamam. İşıq yanır ora. Aha. Açırdınız kimi belə bir yerdə badval var, qəşəng gözəl. Amma 15 ata var. Baxın, ikinci otağa şikayəti 8 pləkəni, daha doğrusu badvalı. Cəhsi simən sualıdır. Deməli 2 otaq. Bə bu nədir? Burada belə bir şey çıxmazsa banka qumbağa yəabı ilə patalaq yoxdur. Elə desək, aydındır, aydındır. Burda artıq adam kimi belə bir şeyləri var, Badvalda. Əlavə Badvalda əlavə düzülləşə bilər. İşiq olmadığı üçün. Yəni bu Badvaldan əlavə. Yəni qazanmı, bankamı, nəsə istəsəz yığmaq olar. Dəyərli rəqiblərimiz, tam ətraflı məlumatı sahibindən özünüz birbaşa zərh vurub məlumat ala bilərsiniz. İstəsəniz gələ bilərsiniz. Hə, elə burada bir otaqdır da, Hələ, Hələ, da elə yuxarı necə burada elə. Gələ bilər hal-hazırda. Öz gözlərinizlə, öz gözlərinizə şahid ola bilərsiniz ki, vaxt belə bir şəraitdə evdir. Sadəcə zurlar satılma səbəbi odur ki, Yəsi burada deyil, Moskvadadır. Real alıcımız olsa birbaşa nə rahat eləyə bilərlər. Bunun patroqun diqləri də hazırdır. Yəni rekları da. İnşallah müştərsin gözləyirik. Allah xeyir versin. Çox gözəl. Allah çox çox xeyir versin. Yəni alan insan uduzmaz. Xeyirli uğurlu olsun. Yəqin yani çox <laughs> aksakallı deyil o qiymətə 100 minə. İndi aralarında indi <laughs> <bəydi> 5-10. <beş> i̇ndi <on, gülüyor> 3000, 5000, yəni özləri düzəliş edəcəklər. Xeyirli uğurlu olsun. <laughs> Allah xeyir versin.